Dropshipping ilə məşğul olan insanların tək bir dərdi var. Satılan məhsulu tapmaq. Yaxşı, bəs bunu necə edəyək? Çünki heç kim bizə al bu məhsulu sat, bu məhsulu satılan məhsulu demədiyinə görə biz də məcburuq ki, özümüz fərqli yöntəmlərlə satılan məhsullar tapmağa bacaraq. Bunu eləmək üçün 100-dən alamət var, amma mən bu videoda sizə ən yaxşısından bəhs edəcəm. Başlamazdan əvvəl onu deyim ki, elə təzəlikcə kanalımıza sıfırdan bir Shopify dropshipping kursu yükləmişik. Bütün videolar hazırdır, yəni başdan sona məhsul tapmaqdan, mağaza qurmaqdan, reklam, analiz və bütün məsələlərə qədər hər şey onun içində var. Yəni, deməli, əlinizdə artıq pulsuz kurs da var, materiallarınız da var. Demək olar ki, başlamamaq üçün heç bir səbəb yoxdur. Biz isə bu videoda AdFlex vasitəsilə məhsul tapacağız, çünki AdFlex Facebook, Reddit, Twitter, hətta Pinterest reklamlarına belə ən detalları ilə baxmanızda imkan verir. Amma təbii ki, satılan məhsulları tapmağı müəyyən kriteriyalar var ki, bu videoda da həmin kriteriyaları və strategiyaları göstərəcəm. Və gəlin baxaq görə AdFlex vasitəsilə necə satılan məhsullar tapa bilərik. Deməli, platformamıza daxil olduq. Burada göründüyü kimi Facebook, YouTube, Reddit, Twitter, Pinterest və s. kimi platformalar var. Bunların hər birində reklam araşdıra bilərik. Bizə lazım olan Facebook-da reklam araşdırmaqdır, çünki məhsulların çoxu Facebook üzərindən, Meta üzərindən reklam verirlər. Elə isə gəlin baxaq Facebook-a daxil olaq. Bura gələndə rahat bir şəkildə buradakı axtarış hissəsindən istədiyin sözü yazıb reklamlara baxa bilərsiniz. Amma bizim təbii ki, bəzi kriteriyalarımız olacaq ki, həmin kriteriyaları eləməmiş bu sözləri buraya yazın. İlk növbədə onu düşünmək lazımdır ki, dropshippinglər reklamlarını çıxanda hansı sözlərdən, yəni asıl sözlərdən istifadə edirlər. Bu 50% endirim, pulsuz satdırma və s. kimi şeylər ola bilər. Elə isə gəlin bir neçəsini yoxlayaq. Məsəl üçün, mən buraya yazıram ki, free shipping, yəni pulsuz satdırma. İndi buradan search hissəsinə basanda, təbii ki, burada axtarış eləmiş olacaq, amma bunların hamısı dropshipping məhsulu deyil. Bəzi məhsullar var ki, bunlar dropshipping məhsulu deyil. İndi bu hissəyə gəlirik, çünki önəmli olan hissə bu hissədir ki, biz buradan dəyişikliklər edəcəyik. Burada iki dənə ayar var. Birincisi basic, yəni sadə ayarlardır ki, burada sadə bir şəkildə regionu, mətnin dilini, reklamın neçə gün getdiyini və neçə like aldığını seçərək araşdırma edə bilirik. İkincisi də advanced, yəni daha üstün ayarlardır ki, bizə də bunlar lazım. İlk növbədə targeting hissəsindən baxırıq. Buradan region olaraq seçəcəyik biz Amerikanı, Kanadanı, İngiltərəni və Fransanı. Bu 4 ölkəni seçdik. Niyə seçdik bunları? Çünki ən böyük bazarlar burada olduğuna görə dropshippinglərin çox olduğu bazarlarda bunlardır normal. Aşağı seçirik. Burada hansı regionları əlavə eləmə var? Bunu seçməyə ehtiyac yoxdur. Interest. Burada istəsək maraq olaraq yaza bilərik. Məsələn, əgər xüsusi bir nişiniz varsa, tutaq ki, heyvan məhsulları. Yəni pet məhsulları axtarmanı istəyirsinizsə, baxın burada pets, pet food, pet store, pets at home, bu kimi kateqoriyalar var, bunlardan biri seçə bilərsiniz. Biz hələ ki, boş saxlayırıq, görək necə çıxacaq reklamlar. Daha sonra behaviors, yəni davranışlara görə bir araşdırma edə bilirik. Bu artıq reklamı necə çıxıblarsa, oradakı bütün ayarlar vasitəsində araşdırma edə bilirik. Bu çox mükəmməl bir şeydir. Bu hissəyə dəyməyə ehtiyac yoxdur, yaş hissəsinə dəyməyə ehtiyac yoxdur. Cinsiyyət hissəsində dəyməyə ehtiyac yoxdur, dil hissəsində yenə dəyməyə ehtiyac yoxdur, aşağı inirik. Aşağı inəndə burada SIN count deyilən bir hissə var, yəni bu onu göstərir ki, bu məhsul hansı mağazalarda görünüb AdFlex tərəfindən. Bunu boş saxlayaq. Placement hissəsi var ki, burada məhsullar harada reklam olacaq, onu göstərir, biz bütün yerləri seçirik. Daha sonra media formatı olaraq videonu seçəcəyik, çünki dropshippinglərin çoxu videolardan istifadə edir. Və CTA type var, yəni call to action, yəni insanları hansı sözdən çağırırlar. Burada çox güman ki, shop now sözü ola bilər, order now sözü ola bilər, başqa buy now da ola bilər. Yəni, inanmıram ki, başqa dropshippinglər bunlardan əlavə bir şeylər istifadə edəsin. İndi burada timeline, yəni zaman ayarlarına gəlmiş oluruq. Gəlir buradan first scene hissəsinə. Yəni, nə vaxtdan yayınlanmış olsun, yəni ilk reklamın görüldüyü tarix nə vaxt? Bu son bir ay seçsə yaxşı olar, çünki son bir ayda artıq yavaş-yavaş məşhur olmuş, yəni reklam çıxılmış bir məhsulları bizə göstərəcək. Mən seçirəm, elə bu ay ərzini seçirəm. Daha sonra last seen var, yəni ən son nə zaman görülüb, yenə elə bu ay aralığını seçirəm. Daha sonra days running, yəni neçə müddət ki, bu reklamlar davam edir, bunu elə 25 gün qoyaq, 20 gün qoyaq. Yəni artıq yavaş-yavaş 20 gündə bu reklamlar davam edir. Sonra burada səhifənin ayarları var, yəni ki, siz həmin reklama çıxan insanları izləyicilərinə görə, kateqoriyasına görə və başqa seçimlərə görə filtrləyə bilərsiniz. Bunlar bizə lazım deyil. Üstəlik, hətta bunun verified olması ilə də bağlı bir seçim var, filtr var, bunlar da ehtiyac yoxdur. Axıda engagement var aşağı hissədə. Burada like-lara, kommentlərə görə edə bilərsiniz. Burada like-ları artırırıq, 4000 olsun, 4000-dən yuxarı olsun. Ya da çox da böyük eləməyək, 2600-dən yuxarı olsun. Daha sonra kommentlərə baxırıq, kommentlərini çox umanı istəyirik, çünki bizə lazım ki, maraqlı məhsullar olsun. Azı bir 226 komment oldu. Views, izlənmələr, izlənmələr də olsun
50 mindən yuxarı. Paylaşımlar deyə burada 200-dən yuxarı olsun. Aşağı yanda marketing hissəsi var. Burada hər şeyi çox detallı şəkildə biz tərif edə bilirik. Burada məhsulun landing page-i hardadır, yəni hansı səhifədə paylaşılır, onu göstərir. Burada funnel olaraq, yəni birinci insanların hansı səhifəyə, daha sonra hansı səhifəyə yönəldiyini görmək olur. Buna da ehtiyac yoxdur. E-commerce olaraq hansı platformada Shopify-ı təbii ki seçirik. İstəsək WooCommerce-də seçə bilərik, amma bizə ehtiyac yoxdur. Daha sonra affiliate network seçimləri var, bu lazım deyil. Tracker seçimi var, yəni hansı trackerdən istifadə edirlər, buna da lazım deyil. Arbitraj və s. kimi seçimləri var, burada domain və s. kimi şeylər var, bunlara da ehtiyac yoxdur. İndi buradan search sözünə basırsam, görün bizim önümüzə hansı məhsullar çıxır. İndi aşağı inirik, baxın artıq burada bizim önümüzə dropshipping məhsulları çıxmağa başlayır. Biraz daha aşağı inirik, hələ ki baxıram göz ucu, birazdan artıq incələməyə başlayacağım. Demək ilk önümə çıxan məhsul bu məhsuluydu. Belə bir məhsul var, bunun üstünə basanda videosunu izləyə bilirik. Belə bir mini elektrik üzqırxandı və çox mükəmməl qırxır və bunu da çox qəşəy şəkildə videoda göstərirdi. İndi biz nəyə baxacaq? Reklamı daha detallı görməyə baxacaq. Show details hissəsinə basanda artıq görə bilirik ki, reklam nə qədər çəkib, nə qədər davam edir, haradadır və hansı vəziyyətdədir. İndi bizə son 30 gün ərzində olan verini göstərəcək, məlumatlar göstərəcək. Siz isə bunu dəyişib bütün edirlər. Yəni bu reklam nə vaxtdan yayınlanmağa başlayıb onu görəcəyik. İş yayımlandığı tarix martın 11-idir. Yəni bu il martın 11-dən yayımlanmağa başlayıb və getdikcə reklamın izlənmələri və s. kimi şeylər göstəricilər çoxalıb. Burada da görmək olur yəni. Views, izlənmələri, reaksiyaları, kommentləri, share-ləri və s. kimi şeyləri görmək olur. Biraz daha aşağı inirik. Burada call to action shop now-dur. Kişiləri seçirlər daha çox. Yaş aralığı 18-65 seçirlər. Artıq nələri hədəfləyirlər reklamda onu belə görə bilirik biz deyirlər. Və region olaraq ümumi gənəl dünyanı hədəfləyiblər, yəni bütün ölkələri. Pakistanı və Filippini özəl olaraq hədəfləyiblər və burada artıq çox detallı göstərir, hamısını bir-bir baxmayacaq, amma ümumi olaraq bütün dünyanı hədəfləyiblər. İndi isə bu alətin ən qəşəng özəlliklərindən birini deyəcəm. Burada domain info deyilən bir hissə var, yəni bu sayt, bu reklamı çıxan sayt ki, bu saytdır və bu saytın paylaşdıqları videoları və s. kimi şeyləri burada görə bilirik. Baxın, elə məhsulda bu məhsulda, Portable Shaver adında. Və artıq görə bilirik ki, məhsulu harada paylaşıblar, necə dizayn ediblər, qiyməti nədir? 9 dollardır, 9.99. 100 dollardan görüşü 9.99-a düşüb. Bu hissəyə gələndə burada aylıq 103 min trafik aldığını görürük. Yəni aylıq bu sayta 103 min nəfər daxil olur. Aşağı yanda reklamları harada çıxırlar, bunu görə bilirik. Hansı platformadır? Shopify platformasıdır. Aşağı yanda da URL hissəsi var ki, burada saytları götürə bilirik. Buradan show URL deyəndə burada bizə göstərilən iki nəyə saytda göstərir, bu üçünə daxil ola bilir. Saytın biri genel saytdır, ikincisi də ki, yəni reklama çıxdıqları saytı qoyublar, birbaşa həmin məhsulun saytını bizə yerləşdirirlər. Və indi nə edəcəyik? Buradan istəsək, əgər məhsul xoşumuza gəlirsə, add to downloads deyib, yüklənənlər hissəsini artıra bilirik. Buradan artırılanda yüklənənlər hissəsində biz gəlib buradan downloads gələndə görəcəyik ki, burada linkimiz, məhsulumuz, hər şeyimiz buradadır. Yəni məhsul üçün ayrıca məhsul listi tutub bütün datanlara doldurmağa ehtiyac yoxdur. Belə onun kimi bir şeydir. Burasını bilirik ki, daha sonra yenə baxa bilək. İndi biraz dəyişikliklər eləmək istəyirəm. Burada region hissəsini gəlirəm, ancaq Amerika olsun region. Və digər ölkələr dayansın istəyirəm ki, digər ölkələrdə çıxan reklamı göstərməsin, sadəcə Amerikada. Və indi search hissəsinə basıram, artıq dəyişəcək. Ayarlara görə mənə Amerikada olan reklamları göstərəcək. Belə bir məhsul var, bu da hədiyə məhsuludur, nənələr üçündür. Biraz daha aşağı inirəm, mənə maraqlı fərqli məhsullar lazımdır. Videoda da göründüyü kimi bir lampadır, amma LED olduğuna görə daha çox işıq saçır. Burada fərqi görürsünüz, baxın. İndi yenə daxil oluram bura. Show details deyirəm. Bunun biz detallarını görək. 30 gündə olanı göstərir bizə, biz 30 gündə olanı istəyirik, bütün detalları bizə göstərsin, görək reklam nə zaman başlayıb, nə zaman bitib, bunları görək. Aşağı yanda baxırıq ki, aylıq 1400 baxış alıb bunun səhifəsi, yəni bu çox elə də böyük çox trafik gələn bir səhifə deyil, ona görə də elə buradan birbaşa çıxırıq. Beləcə buradakı ayarlarla oynayıb, yəni regionlar dəyişib, interestləri dəyişib, fərqli kateqoriyalar, fərqli filtrlər yoxlayıb, istədiyiniz qədər məhsullaşdıra bilərsiniz. Xoşladığınız məhsulları bookmark hissəsində ya da download hissəsində artıra bilirsiniz ki, sonra girib məhsul listi kimi buradan baxıb istədiyiniz seçəsiniz. Daha sonra burada YouTube, Reddit və digər platformalar üçün reklamlar da var, bunlardan da biraz bəhs edəyim. Məsəl üçün, YouTube üçün reklamlar var, YouTube-da nələr yayınlana bilər. YouTube-da ümumi bir araşdırma edir, baxıcılı həqiqətində maraqlıdır, nə cür reklamlar çıxır burada.
Məsələn, Premier'in reklamı var, Adobe'nin reklamı var, yəni böyük markaların, böyük şirkətlərin reklamları var. Başqa Airbnb'nin reklamı var və böyük markalar artıq YouTube'da reklamı çıxırlar. Reddit bu səhifədə reklamlar var, buna da baxmaq üçün, burada da ki, məhsullar var, bunu tapa bilərik. Daha çox dijital şeylərdir, Twitter, burada da daha çox insanlar da özlərini sponsorlu olaraq reklam edirlər. Yəni, beləcə görüldüyü kimi artıq məhsul araşdırmaq, məhsullar tapmaq, hətta məhsulun bu qədər çox datasını əldə etmək o qədər çətin deyil. Sadəcə AdFlex-dən istifadə edirsiniz, buradakı bütün detalları, bəlkə sizə göstərdiyim filtrləri və s. kimi şeyləri özünüz üçün quraşdırırsınız. Bəzən dəyişirsiniz, artırırsınız, azaldırsınız ki, artıq sizin xoşunuza gələn, görəndə marağınızı çəkən bir məhsul olsun. Və başqa həmin məhsulda digər ayarlarına və s. kimi şeylərə baxandan sonra onu yoxlaya bilərsiniz. Beləcə bu videoda AdFlex vasitəsindən satılan məhsulları necə tapa bilərik, bunlardan bəhsləmişdim. Əgər siz də AdFlex-dən istifadə etmək istəyirsinizsə, məhsullar tapmaq istəyirsinizsə, linkləri açıqlama hissəsində yerləşdirəcəm, oradan baxıb daxil ola bilərsiniz. Hələ isə məndən bu qədər, hər birinizə uğurlar və bol qazanclar.